Ki, buyurur mənim ayağım gipsdədir və dəstəmazı normal alıram, lakin ayağıma məs edə bilmirəm. Yəni əyiləndə zaman bu şəxsin sanki əli ayağına çatmır. Buyurur ki, anam kömək edir, anam mənim ayağımı məsə çəkir. Bu iş düzdür, yoxsa yox? Cavab bundan ibarətdir ki, bəli, siz burada ananız sizin ayağınıza məs çəkə bilər, lakin sizin əlinizin suyundan götürməli ayağınıza məhsul çəkməlidir. Əlinizin suyu nədir? Yəni sağ əliniz, sağ ayağınızdırsa, sağ əlinizin suyu ilə götürüb ayağınıza məssə çəkməlidir. Sol əlinizdirsə, ayağınızdırsa, sol əlinizin suyu ilə götürüb ayağınıza məssə çəkməlidir.